izleyicilerim, bugünleri kent hayatında sizlere güzel bir sazıcı hazırlayacağım bu zeytinle. İnşallah ki indi başlayırıq etimizi doğramağa, etten başlayırıq quzu etinden. Gözəl olan ərzaqlar deməli quzu ətidir, sonra içərisinə pomidordur, biberdir, quzunun deməli quyruğudur, sazda eləyəcəyik, kartoşkadır, soğandır. Yəni gözəl bir saz içi hazırlayacağım. Deməli ətimizi doğrayırıq, tikələrə ayıracaq, sümüklərindən ayıracaq. Biz burada ancaq tikə ətdən istifadə eləyəcəyik. Sizler için maraqlı olsun deyə təmiz havada hazırlayıram bunu, təbiətin qoynunda. Ətlərimizi xırda-xırda doğrayırıq normal şəkildə. Nə çox balaca, nə çox böyük. Çünki sacda gözəl bişir. Yaraq ki, hava küləylidir, dəniz qırağıdır bura. Gözəl mənzərə var burada. Baxmayaraq ki, küləkdir deyirəm, amma külək olmağına baxmayaraq ləzzətlidir. Soyuq hava çox maraqlıdır. Yəni bunu hazırlayıb burada yemək çörəklə, isti təndir çörəklə, inanın çox gözəl olur. İnşallah sizlər də baxıb edərsiniz. Keçirik quyruğa. Quyruqlarımızı doğrayırıq. Rayonda doğulmağıma bəlkə də onunla əlaqədərdir ki, mən kənd həyatını çox sevirəm, inanın. Təbiətin qoynunu çox sevirəm. Burada bişirilən yeməklərin dadı bir başqa cür olur. Sadı otun üstündə onun iyi. İndi çəkilişimdə görəcəksiniz. Yəni ki, orada otun üzərində necə gözəl, yəni bu bişməyi, hazırlamağı. Evdə qazla bunun fərqi çox ayrı-ayrı olur. Hər şey kənd həyatına uyğundur. Baxın, elə maraqlı olsun deyə necə rayonlarda necə eləyirik. Evdə göstəriş bir başqadır olur, amma burada tamamilə fərqli olur. Artıq ətlərimizi görürsünüz, belə doğradıq, bu tikələri ayırdıq. İndi sacın içinə gedəcək. Saca gedəndə artıq bunlar, bu tikələr yığılacaq, çünki quzu ətidir. Deməli, kartofumuzu biz bax, kubik şəklində doğrayacaq. Çünki sacın ətinə qarşı pişəcək, ağzını örtəcək. İndi sacı sizə göstərəcəm. Doğrayırıq. Soğanlarımızı soymağa, yəni doğramağa daha doğrusu. Kubik halında doğrayacaq. İçini təmizləyirik. Badımcanları oradan buradan soyuruq. Halqa şəkilində doğrayırıq. Baxın belə. Meyaraq gün çıxırıb, hava çox soyuqdur. Əynimə bir şeylər giydim ki, xəstələnməyim. Qadıncağımızın birini də soyaq. İki hissəyə bölürük. Odun üzərinə qoyuruq sadımızı qızmağa. Baxın, gözəl bir od yaranıb burada. Sadımızın qızmağını gözləyirəm. Sad qızandan sonra quyruğu əlavə eləyəcəm. Quyruğu əlavə eləyəndən sonra ətləri əlavə eləyəcəm. Və ağzını örtəcək. Bizim bu sacımızın gözəl ağzı var. Sağ olsun bunu bizə hədiyə eləyən insan. Biz qızıb, quyruqları əlavə eləyirik bura. Biraz yağa düşsün. Sonra ətimizi əlavə eləyəcək. Kənd sayağıdır bu. Çox gözəldir belə. Yeməklər bişirib sağlam-sağlam qidalanmaq. Bəh, bəh, bəh. Bunu bu yeməyin dadına heç nə verməz. Əvvəl edirik.
Gözəl sabzıdır. Baxın, yavaş-yavaş yağa düşür. Bizə yağa düşmək lazımdır bunun. Yağa düşür, yağa düşəcək. Biraz yağ olandan sonra biz əti bunun üzərinə əlavə eləyəcəyik. Əlavə eləyirik. Duz ətidir, duzlar. Buxan ətlərimizi əlavə elədik. Duzu əlavə eləyirik. Ətlərimizin üzərinə. Qara istiyotu əlavə eləyirik, baxın. Altını bağlayırıq. Baxın, qarışdırırıq biraz. Özü bax, ət özü su saldı. Körün hələ çox suyunu verəcək. Biz istəmirik tez bişsin. Bu öz otun üstündə gözəl bişməlidir. Çox yəni maraqlı bir yemək olacaq, sadıcı olacaq. Baxın, artıq yağa düşür. Tadımız, siz bunu çox tez açmadıq. Sonda açdıq. Kartofumuzu əlavə eləyirik. Tadın bir tərəfinə niyə çöktüm? Bu tərəfdə ətlər daha da yaxşı qızarsın. Bu tərəfdə də kartofum. Əlavə tuz tökürük. Badımcanları düzürük. Soğanı əlavə eləyirik. Axırda soğanlar gəlir ki, çox düşüb yanmasınlar. Biz qarışdırırıq və biberlərimizi qaxdan əlavə eləyirik. Xoqda tələsməmək lazımdır. Bu az xoqda, yəni uzun vaxt aparır, amma az xoqda, közün üzərində gözəl bişməlidir. Və bunu da biz gözləməliyik, ta ki öz normal şəkildə ətləri, içindəki hər bir ərzaqları rahat pişib dadlanmalıdır. Quyruğun dadı onun içərisində çıxmalıdır kartofa, pomidora, biberə. Badımcanlar, biberlər yavaş-yavaş, soğanlar pişməyə başlayır. Pomidorlarımızı qıraqdan düzürük. Bu pomidorlar tez pişdiyinə görə, ona görə pomidorları sonda düzürük. Artıq tadımız pişməyə az qalır. Örtürəm ağzını. Artıq tadımız hazırdır. Hər bir şey pişdi. Biberlərimiz, kartofumuz, badımcanımız. Tadımız hazır oldu. Bugünkü gözəl nemətimiz. Yiyənlərin hər birinə nuş olsun deyirəm. Əziz izləyicilərim, siz də hazırlayın, siz də yiyin. Öpürəm sizləri, var olun.